Bir çoxlarımızın bildiyi kimi, Marsdan artıq ilk səslər yer kürəsinə göndərilib və artıq biz həmin səslərə qulaq asa bilirik. NASA artıq həmin səsləri mediada yayımlayıb və bugünkü YouTube videomda bu gün göndərilən həmin səslərə birlikdə qulaq asacaq. Gəlin həmin səsə keçməmişdən əvvəlcə sizə bu haqda kiçik bir məlumat verim, çünki bəzilərimiz sizə ola bilər ki, bilmirlər, məlumatlar azdır ki, bu Inside adlı ümumiyyətlə göndərilmiş kosmik raketin əsas tam anlamı nədir? Deməli, Marsa bəzilərimiz edə bilir ki, yəni NASA adi hər gün olar ki, kosmik aparat göndər. Əslində isə belə deyil. İndiyə qədər yəni Marsa Curiosity və Opportunity adlanan iki dənə cihaz göndərilmişdir və Curiosity bildiyiniz kimi maraqlılıq, yəni çox maraqlıdır Mars tarixdə və həmin marağını bir növ qarşılamaq üçün Curiosity adlı cihaz göndərilib və daha sonra Opportunity adlı kosmik aparat göndərilib və bu aparatın da yəni anlamını da gördünüz kimi, yəni bir imkandır ki, bu fürsət verdi ki, bizə Mars haqqında daha yaxşı bilgi əldə edək. Və son 6 ildə, yəni 2012-ci ildən bəri ilk dəfə olaraq Marsa daha bir cihaz göndərilib və bunun adı, bu cihazın adı InSight-dir. InSight-in mənası isə daha bir geniş bir gün almaq mənasında işlədilib əslində burada. Və bu cihaz, deməli, 2 illik missiyası var və sizə də çox maraqlı gələ bilər ki, bu cihazın dəyəri nə qədərdir. Əslində, bu cihazın öz dəyəri və toplam 2 il ərzində görəcəyi missiyalarla birlikdə dəyəri 633 milyon avrodur. Təsəvvür edin ki, 1 milyard 200 milyon manatdan daha artıq bu cihaz xərc tələb edir 2 il ərzində. Və istəyirəm ki, biraz cihaz haqqınızda da məlumatınız olsun. Ona görə cihaza aid bəzi bir şəkil üzərində göstərir, izah edəcək ki, bu cihaz nə işə yarayır, nədir? Yəni, çox qəribə görünüşü var gördüyünüz kimi və onu da görməyi istəyirəm ki, sizə görəsiniz. Bəli, insanlıq tarixinin ən önəmli anlarından birinə şahid edir və bu cihaz hal-hazırda Marsın səthindədir. Və Marsın səthində olan bu cihaz haqqında isə kiçik detalları bölüşüm, daha sonra Marsdan gələn səsə keçəcəyik. Deməli, gördüyünüz bu cihazın, gördüyünüz kimi uzun bir boru kimi gedir, yuxarı qalxır, tədən aşağı düşür. Əslində isə onun üzərində kamera var və cihazı belə deyək, bir növ müşahidə edən kamera kimi gedir və aşağıda gördüyünüz kimi yumru bir yəni cihaz görür, yumru bir şey deyək görürsünüz və bu yumru əslində seismografdır. Seismograf bildiyiniz kimi zəlzələ zamanı işlədilən cihazlardan biridir. Bildiyiniz kimi Marsın üzərində səthində çoxlu zəlzələ olur, coğrafiyada bilə bilərsiniz, vulkan hadisələri olur və s. və bunun üçün həmin cihazda yerləşdirir. Əslində bir çox cihazlar var burada görürəm mən və gördüyünüz kimi aşağı uzanan bir cihaz görürsünüz, Marsın dərinliklərinə gedir, təsadüfi getmir. O, həmin cihaz ölçmək üçün nəzərdə tutulur və 5 metrə qədər enəcək və Marsın içərisində temperatur ölçüşünü həyata keçirəcək. Və kənarlarında uzanan çətiri oxşayan hissələri var. O haqda da bilmək istəyirsinizsə, qeyd edim ki, bunlar günəş panelləridir. Çox güman ki, cihazı qorumaq üçün nəzərdə tutulub. Və belə, yəni cihaz haqqında məlumatlar verilir. Qalan hissələri isə onu qorumaq üçün, onu gördünüz mü, aşağıda dayanması üçün hissələri var. Yəni, yerə bəlkisin deyə. Və eyni zamanda bildiyiniz kimi, bu cihaz, yəni biləni bilməyənlər üçün qeyd edim ki, digər əvvəlki cihazlardan fərqli olaraq Marsın bir hissəsində dayanacaq. Yəni bir əvvəlki cihaz Marsın üzərində səthində hərəkət edirdi. Belə deyək, çamadan təkərlikləri kimi təkərləri var idi və bu təkərlər sayəsində Marsın bir hissəsindən digər hissəsində keçirdi. Və lakin InSight adlı cihazı biz bunu görməyəcəyik. InSight adlı cihaz sadəcə bir hissəsində dayanıb Mars haqqında bəzi məlumatları göndərəcək, eləcə də bugün bizə göndərdiyi səsi Marsdan eşidəcəyik. Çox maraqlıdır, çox həyəcanlıdır. Mən də çox həyəcanlıyam bu səsi qulaq asmaq üçün yayımdan əvvəl bir hissəsində qulaq asmaq və indi istəyirəm ki, bu həyəcanı birlikdə bölüşək, Marsdan gələn səsə qulaq asaq. Belə dostlar, Marsdan gələn səsə qulaq asırıb, deməli,
bir səsinə qulaq astıq. Deməli, səs mənim üçün bir növ vulkanik, yəni siz əvvəlcə demişdim, Marsın səthində çoxlu vulkanlar olur. Həmin o səsi xatırladır. Ki verirsiniz, bir qədər də qulaq asaq. O, çox qorxuncudur. Təsəllüyün ki, belə bir yer ki, orada heç bir insan yaşamır. Bəli, sanki zəlzələ olur, daimadan Marsın səthində zəlzələlər baş verir. Bu cür bu tipli səs gəlir. Aha. İşlə bilirsiniz yəqin ki. Bəli, Marsın səthində olan ilk səslərdir bunlar. Və bir qədər də qulaq asaq. Bəli, hal-hazırda NASA-nın bizim üçün yayınladığı səslərdir. Marsın səthindən gələn ilk səslərdir. Və insanlıq tarixinin bir ilkini yaşayacaq. Çünki indiyə qədər bu səsləri eşitməyib heç kim. Bu gün siz bu səsə qulaq asırsınızsa mənimlə birlikdə. Deməli, insanlıq tarixində bir ilkə şahidlik edirsiniz. Çox şadıq ki, mən yəni çox şadam ki, buna şahidlik edirəm və sizinlə bir yerdə. Doğrudan da bu görüntülər, bu səslər bizə imkan verəcək ki, gələcəkdə Mars haqqında daha yaxşı bilgilər əldə eləyə və bunları elməyə, texnologiyaya tətbiq eləyə. Çünki Marsdan ola bilər ki, əldə edə biləcəyimiz hər hansı bir məlumat bizim gələcəkdə işlərimizi asanlaşdıracaq. Yəni, insanlar bəziləri belə sadə yanaşırlar, hər şey Marsa köçmək və s. Amma əslində, Marsda aparılan araşdırmalar bizə daha başqa məlumatları əldə eləməyimizə kömək edəcək. Misal üçün, Marsın səthində əldə olunan torpaqlar, həmin orada olan maddələr, ümumiyyətlə, günəş sisteminin daha dərinliklərini öyrənməyə imkan verəcək. Yəni, bu səs özü belə bizə imkan yaradır ki, bilək ki, orada nə baş verir. Və gördüyünüz kimi, biz ilk baxışdan, yəni ilk fikirdən aydın oldu ki, bizdə, yəni yəqin çoxlarında da elədir, Marsın üzərində zəlzələlər, vulkanlar baş verir, əslində də baş verir. Yəni, həmin hissələrdə çoxlu belə deyək, təbii, insan olsaydı belə qeyd edərdik ki, təbii fəlakətlər baş verir. Və belə dostlar, səsə birlikdə qulaq asıq Marsdan gələn ilk səsə. Çox şadam ki, videonu sizlə bölüşdüm. Və bu tipli mövzuda olan videoları tez-tez sizlərə bölüşməyimi istəyirsinizsə, kanala abunə olmağı unutmayın və bu videonu paylaşın mütləq, çünki ola bilər ki, bəzi digər insanlar da maraqlansın Marsdan gələn səslərlə bağlı və biz çalışaq ki, bu tipli informasiyaları, doğru məlumatları ötürək və bu məlumatı ötürəndə çalışın, düzgün istinad eləyin. Yəni, əgər istinad eləmək istəyirsiniz, bu səslər NASA-nın özündən əldə olunmuş məlumatlardır. Belə dostlar, sağ olun, gələn videolarda görüşmək üzrə.